Böyük Britaniya kraliçası 2. Elizabeth vəfat etdiyindən sonra, onun böyük oğlu Şahzadə Charles Britaniya taxtının yeni sahibi oldu. O, bütün həyatı boyu bu taxtac üçün hazırlaşdırılıb desək yanılmarıq. Və nəhayət, Charles'ın 73 yaşında həmin an gəlib çatdı. Britaniya taxtına oturan ən yaşlı insan olaraq, o, anası Kraliça 2. Elizabeth'in ölümündən sonra cümə axşamı Kral 3. Charles oldu. Bəs Britaniya krallığının yeni sahibi kimdir? Şahzadə Charles, tam adı ilə desək, Charles Philip Arthur George 1948-ci il noyabrın 14-də Buckingham Sarayında dünyaya gəlib. 1952-ci ildə anası taxta çıxanda 3 yaşlı şahzadə Cornwall Hersoğu olur. 20 yaşında isə o artıq Wales şahzadəsi idi. Charles'ın məktəb illəri heç də xoş keçməyib. Hökümranlıq edən açıq hava festivallarının keçirilməsi ilə öyünən atası, təhsil aldığı Şotlandiya internat məktəbi və digər oxşar məsələlər onun gələcək həyatına mühüm təsir edib. Utancaq bir oğlan olan Charles zamanla təvazökar insana çevrilir. Fikirlərini açıq şəkildə müzakirə etməkdən imtina edən anasından fərqli olaraq, Charles iqlim dəyişikliyi, yaşıl enerji və alternativ tip kimi özünə yaxın mövzularda çıxışlar edib, məqalələr yazır. O, Cambridge Universitetinin Trinity Kollecində təhsil alaraq, universitet bitirən ilk Britaniya kralı olur. Daha sonra helikopter idarə etməyi öyrəndiyi Kraliyyət Hava Qüvvələrinin pilotu kimi təhsilini davam etdirir. Charles 1981-ci ildə Britaniyada Zadəgan ailəsinin üzvü olan Diana Spencer-lə evlənir. Bu evlilikdən Şahzadə William və Şahzadə Harry dünyaya gəlir. Lakin Charles Camilla Parker Bowles-a aşıq olur. 1996-cı ildə Camilla Parker-lə olan münasibətlərinə görə Diana Charles-dan boşanır. Şahzadə 2005-ci ildə Camilla Parker-lə evlənir. Bütün bunlar isə Britaniya ictimaiyyətində bir mənalı qarşılanmır. Çünki köklü zadəgən ailələrində boşanmalar həm də siyasi həyata ciddi təsir göstərən amil hesab olunur. Elə Diana'dan ayrıldığına görə də bir çoxları Charles'ın taxtaca layiq olmadığını düşünür. Uşaq yaşlarından kral olmaq üçün yetişdirilən Charles, Britaniya monarxiyasının modernləşdirilməsini təcəssüm etdirir. Onun təbəələri tərəfindən sevilib-sevilməyəcəyi sualı isə bütün həyatını kölgədə qoyur. Charles'ın taxta çıxması çox güman ki, bəziləri tərəfindən milli birliyin simvolu olaraq dəyərləndiriləcək. Böyük Britaniya və Avstraliya, Kanada, Yeni Zelandiya və Papua Yeni Qvineyada daxil olmaqla 14 ölkənin kralı olacaq Charles hər zaman atdığı addımların arxasında durmağı bacarıb. 2018-ci ildə çəkilmiş Şahzadə, Oğul və Varis 70 yaşında Charles adlı sənədli filmdə "Mən hər zaman müdaxilənin nə olduğu ilə maraqlanıram. Həmişə bunun motivasiya olduğunu düşünürdüm," deyir. Charles həm də filmdə etiraf edir ki, kral kimi danışa və ya siyasətə qarışa bilməyəcək. Çünki bu, Wales şahzadəsi olmaqdan fərqlidir. O, yazdığı məqalələrin birində hakimiyyətə gəldiyi andan kral ailəsinin üzvlərinin sayını, xərcləri azaltmaq və müasir Britaniyanı daha yaxşı təmsil etmək niyyətində olduğunu bildirib. Anasının uzun müddətli hakimiyyətindən, kəskin və sərt qərarlarından sonra Charles Philip Arthur George'un necə kral olacağı böyük maraqla gözlənilir.